Möhtəram tamaşaçılar, xoş gördüyü hər birinizi, ümidvaram yaxşısınız. Proqrama keçməzdən əvvəl 2 kiçik hadisəni sizə xatırlatmaq istəyirəm. Yaddaşlarınıza bir iş əsalın. Görün, mənim dediyim e, hadisələr sizin yadınızda qalıb yoxsa yox? Onlardan biri çox uzaq olmayan keçmişdə baş vermişdi. Dövlət başçısı İlham Əliyev publik çıxışlarında bir neçə dəfə barmaq sül çalə hərät. Harın məmur balalarının və onların atalarının hədələmişdi. O baxımdan ki, deyirdi bu adamlar, bu cavanlar atalarının vəzifəsinə arxayın olaraq küçələrdə məymunluq edirlər. Xüsusən avtomobillə, avtomobillərinə nə bilim e, qara plyonqalar qoyurlar, nə bilim sürət həddin keçirlər və s. və elə axır və İlham Əliyev Respublikə iqtismiyəti qarşısında bu bəyanata imza atmışdı ki, mən onları cəzalandıracam. Heç kim nə məmurun özü, nə balası, vəzifəsinə tutduğu kürsüyə arxayın olmamaldı. Qanun qarşısında hər kəs bərabərdir və hər kəsin borcudur ki, qanuna riayət eləsin. Formal olaraq çox gözəl yerinə verilmiş bəyanat idi. Necə deyirlər, Avazın yaxşı gəlir, oxuduğun Quran olsa. İkinci hadisə hamının xatırlayacağı məsələdir. Pandemiyanın ilk günlərində dövlət televiziyasında və kütləvi informasiya vasitələrində Azərbaycan hökumətinin COVID-ə qarşı pandemiya qaydalarını qorumaq üçün o rəşadətli bir kampaniya apardığı təbliğ edilirdi və belə fikirdə ictimaiyyətə təlqin olunurdu ki, COVID qaydaları, pandemiya qaydaları pozan heç kəsə rəhm yoxdur. Bu qaydalar müqəddəsdir, toxunulmazdır və bu pandemiya qaydalarını tapdalayan hər kəs qanun qarşısında cavab verir, onun rütbəsinə, tituluna heç nəyə baxılmır və bu kampaniya çərçivəsində biz gördük ki, Ölkənin titullu insanları, məsələn, akademiklərin, alimlərin xuliqa uşaqlar kimi divarın qarağına düzüb, onların boynu bükük bənövşə kimi şəkillərini çəkib, sosial şəbəkələrdə yaydılar. Ramiz Mehdiyevin məşhur toy əhvalatını yaxın xatırlayırsınız? Ondan sonra da oldu. Yəni təkcə toy deyil, toydan kənarda ə, çox vaxtədə tanınmış titullu insanları bu inzibati xətaya görə həm cərmələdilər, həm də şəkillərin çox belə xoşa gəlməz formada çəkib yaydılar, ictimai qınağı, məzəmməti həmin insanların üzərinə zəlb etdilər. Mən indi sizə 2 video təqdim edəcəm, amma o videodan əvvəl xatırlatmalıyam ki, mən sadaladığım heç bir iki hadisəni hadisiyə bəraət vermək istəmirəm. İstər cinayət əməli olsun, istə, istər inzibati xəta olsun, onu törədən hər kəs qanun qarşısında cavab verməlidir. Heç bir güzəştən söhbət gedə bilməz. Amma mövzumuzun elə qayəsi də budur ki, qanun hər kəsə tətbiq olunur, yoxsa olunmur. O cəzalandırılma kimi bizə göstərilən məsələlər. İlham Əliyevin Hirsi hiçcəsi idi, yoxsa həqiqətən də qanunu qormaq təsbib idi, təsib keçdi idi. İndi gəlin 2 yol hərəkəti haqqında qanunun tələbinə əsasən sualımıza və... cavab verəcək. 1-ci video ki, indi görürsüz hörmətli tamaşaçılar, bax bu. Bunu mən İlham Əliyevin həyat yoldaşı Mehərbân Əliyevanın Instagram səhifəsindən götürmüşəm. E, İctimaiyəşmiş bir videodur, ailə üzvü çəkib. 2 dəqiqəlik videodur. Hörmətli tamaşaçılar, 2 dəqiqədən ə, bir az çox, 2 dəqiqə yarım. Mən gözücü buna baxanda hələ başqa yol hərəkət qaydalarını bilmədim, amma gözmə girən 6 yol çobud yol hərəkət qaydası təsbit etdim. Təsəvvür edin, 2 dəqiqə yarımlıq videoda İlham Əliyev dövlət başçısı kimi 6 qayda pozuntusu edir. İndi onu bərabər izləyəcəyik. Mən göstərəcəyəm sizə mənim unutduğum, nəzərimə çəkmədiyim ki, mütləq inanıram ki, başqa qayda pozuntuları da var. Onları da siz təsbit etsəz, YouTube-un şərh yerinə yazın. Başladıq. Getdi İlham Əliyev. 2-3 ay bundan əvvəl çəkilib Bakı şəhərinin mərkəzində görürsüz. Gedir hələ ki. Normal gedir. sözüm bağlamamışam. Baxın. İki qoşa xətti tapdaladı. İki qoşa xəttdi. Önündəki müşahidətçi də topla tapdaladı bu da. 2-ci dəfə. Qoşa xəttdə tapdalamağın cərimə miqdarı nə qədərdir Azərbaycan da bilmirəm. Dünyanın hər yerində bu yol hərəkətinin ən kobud pozuntusu sayılır. 3-cü dəfə hörmət tamaşaçılar. 3-cü dəfədə yol hərəkəti qaydasını pozdu. 4-cü dəfə burada bildiyiniz kimi bu Azneftin quru tərəfdir. Orda da qoşa tәпdi. Tapdaladı. Bu da 5-ci də üstünə çıxıb. 5-ci də. Artıq 5 dəfə. Hələ başqa yol hərəkət qaydaları nədir, nə deyil, bunları bilmirəm. Diqqətinizə. 6-cı dəfə hörmət tamaşaçılar. 6-cı dəfə. 7-ci, 8-ci. 8 dəfə və burada fikir verin. Mən 6 saymışdım. Yəni gözücü baxmışdım. Təsəvvür edin, videonun neçənci dəqiqəsidir? 1 dəqiqə yarımda 8 dəfə bu yoldaş qayda pozuntusu edir və ən nəhayət, fikir verin, kəmər yoxdur. Və sizə deyim ki, İlham Əliyevin çoxlu belə videolarına baxa bilərsiniz. Bu ümumiyyətlə o kəmər vurmağı deyəsən öz şanı, şöhrəti üçün əskilik sayır. Kəmər vurmur heç yerdə və burdan ona bəxtimiz gətirib ki, o yol yollar, yəni əks tərəfli yollar Bardur ilə bir öyrəndən ayrılıb. Ə, əminəm ki, o ayırma olmasaydı, ubri tərəfə də keçərdi. Yenə də davam edəyərdik. Deməli, şəh 9 dəfə kobud qanun pozuntusuna, yol hərəkət qaydası pozuntusuna yol verdiyini gördük və bu həm də elə bir şəraitdə baş verir ki, dəyərlə tamaşaçılar bu yolunda özündən və müşahid edilənlərdən başqa hərəkət edən yoxdur da bomboş Allahın yoludur. Orda o qoşa xətti tapdalamağa nədən bu ehtiyac bilir? Hansı zərurətdən bu doğur? Mən izah tapa bilmirəm. Və bizim çoxumuz həmişə şikayətlənmişik ki, respublikada, xüsusən Bakıda yaşayanlar İlham Əliyev yollarda hərəkət edəndə yollar boşalır saatlarla. Amma məndə bu kadrları görəndən sonra Azərbaycanlılar Allahlarına şükür eləsinlər ki, İlham Əliyev yola çıxanda yollar boşalır. Yoxsa neçəniz bunun ayağının altında, maşının altında qalıb məhv olarsınız. Hətta o onun tapdalaqaldığı adamlara cinayət şübi qaldıra bilər ki, siz niyə gəlib bunun maşının altına giribsiz? Mən bu kadrları izləyəndən sonra hüquqşunaçlarla məsləhətləşdim, özüm də yol hərəkət qaydələrinə baxdım ki, bəlkə dövlət başçısına belə bir imtiyazı yol hərəkət qanunu verir. Yoxdur belə şey. Yanılıramsa xahiş edirəm şərh yerində mənə düzəliş verin. Mənim gördüyüm və hüquqşunaçıların dediyinə görə İlham Əliyevin belə bir lüksü, belə bir güzəştli yoxdur. Hüquqşunaç dostlardan biri mənə biraz istisna elədi ki, qardaş Konstitusiyanın qoşa xətlərin tapdalayan adamın yol hərəkət qaydalarını pozması, yoldakı qoşa xəttdə tapdalaması nə dərəcədə mətaxtı idi? Doğrudur, yerində verilən replikadır, amma hər nə olur olsun, dövlət başçısının bu hərəkəti yol verilməzdi. İlham Əliyev qanuni prezidentdi, rəhbərdi, şahdı və s. idi. Bunun heç bir adiyyəti yoxdur siz dünyanın normal ölkələrində, qanun işləyən ölkələrində belə mənzərəni görə bilməsiz. Dəfələrlə belə hadisələr olub ki, inzibati xətalara yol vermiş rəhbərlər də, nazirlər də cəzalanı. Belə bu günlərdə bildiyiniz kimi, yəqin xəbər tutdunuz. Britaniyanın baş naziri Boris Johnson pandemiyaya vaxtında hansısa bir partiyaya qatılmışdı, yəni tədbirə qatılmışdı, əyləncə tədbirinə və ona görə onu çox güclü şəkildə məzəmmət elədilər. Baş nazir gəldi parlamentdə, ona görə həm respublika ictimaiyyətindən, həm tərəfdarlarından, həm də parlamentdəkilərdən üzrxaqlıq etdi. İlham Əliyevin üzrxaqlıq eləməyəmən gözləmirəm. Yəni o ictimai rəyi saya salmır, hesaba almır. Amma biz bu barədə danışsaq, yazsaq, məncə bu kobud bu verdişindən bu pis əməlindən daşınar. Onun tənqid elədiyi, hədə gəldiyi məmur balaları, inanmıram ki, bir dəqiqə yarım içərisində 6-7 dənə qayda pozuntu etmiş olar. Yaxşı, bunu yedirsən, indi burdan bir sualımız da Mehərbân Əliyev ad. Yadı. E, görürsən ki, bu adam yol hərəkət qaydalarını saya salmır. Niyə bunu çəkirsən? Yaxşı, çəkdiyin olsun yenə ailə üzvlərinizlə, dostlarınızla, tanışlarınızla paylaşarsınız. Bunu yaymaqda məqsəd nədir? İstəyirsiniz ki, bundan ölkə gəncliyi, sürücülər nümunə alsın. Yaxşı, siz necə, hansı üzlə, hansı sifətlə, hansı e, belə deyək, hüququnla İlham Əliyevin bu videolarını yayandan sonra sürücülərdən, harım məmur balalarından və hətta sadə insanlardan qayda-qanunlara hörmət etməyi tələb edəcəksiniz? Keçən il nə bilm oktyabr idi ya sentyabr idi bir acı təbəssümlə izlədiyim kadr olmuşdu. Zaqatalda yol polisi ə, hərəkət qaydalarını pozan ə, velo velosiped sürücüsünü cəzalandırmışdı. Təkrər edirəm, velosiped sürücülərinin də borcudur, yol hərəkət qaydalarına əməl etsin. Amma necə ola bilər ki, Bakının mərkəzində dövlət başçısı nümayişkarnə şəkildə qanunları, yol hərəkət qanunlarını bu şəkildə təhqir edə bilər, poza bilər. Amma Zaqatala da biz velosiped sürücülərinin hərəkəti hərəkət qaydalarına necə əməl edib etməməsinin qayğısına qaldıq. Hansı iqtisai baxımdan daha problematiktir? Dövlət başçısının qanunları pozması yoxsa sıravi insanın qaydaları pozması? Kəmərlərə görə sürücülərin başına nə oyun açırlar, biz yaxşı bilirik və onu da burdan bəyan edirəm ki, hələ də doğrudan da mənim üçün Azərbaycanlıların avtomobildə kəmər e, nifrətini başa düşə bilmirəm. Nə görəsə bilmirəm bizim beynimizə kim salıb bunu, hardan gəlib düşüb, Azərbaycanlılar kəmər taxmağı özləri üçün təhqir bilir. Kəmər taxmamaq bir ərdəm sayılır, bir fəxr eləsi iş sayılır. Və buna görə də nə qədər insanlar cəzalanır, nə qədər videoları biz görürük ki, sürücülərlə ıı, polis müfəttişlərinin arasında mübahisələr var. Qanun tələbdir bu və insanların təhlükəsizliyi üçün də çox önəmlidir. Nə qədər statistikalar var. İndi ikinci videonu biz izləyək. Bu Bakı şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisinin mətbuat xidmətinin rəhbəridir Vaqif. Görün, kəmər taxmamaq barəsində və kəmərin vacibliyi barəsində nələri deyir. Ümid eləyək ki, Vaqifin sözün siravi sürücülərlə yanaşı İlham Əliyev və onun xanımı da eşitmiş, əməl etmiş olacaq. Onların borclarıdır. Onların bu ərkə ərkəünlüyünün qanuna əsası yoxdur. Qanunlaşdırmaq istəyirlərsə, necə konstitusiyanı hörmətsiz bir sənədə çevirilib, kefi istəyənlər ora yazırlar. Onda yol hərəkət qaydalarına da bir əlavə eləsinlər ki, İlham Əliyev kefi istədiyi kimi, ailə üzvləri kefi istədiyi kimi avtomobili idarə edə bilər. Deşik. Yol hərəkəti haqqında qanunun tələbinə əsasən, e, konstruksiyasında nəzərdə tutulmuş təhlükəsizlik kəmərləri varsa, səs üstü bu kəmərlərdən istifadə edilməsi vacibdir. Əksalda izbatı xətalar məcəlləsinin müvafiq maddəsinə əsaslanaraq sərnişinlər təhlükəsizlik kəmərlərindən istifadə etmişsə, izbatı qaydada məsuliyyətə cəlb edilir. Yəni bu İlham Əliyev kim məsuliyyətə cəlb edilə bilməz, hörmət tamaşaçılar öz özün yəqin ki, cəzalandırar də. Güman eləyək ki, o bilmir bu qayda pozuntusudur, yoldaşı da bilmir. Yəni yoldaşı zənnimcə bilseydi, bu cür bir ağbırçı kadrları respublika iqtisaiyyatı ilə bölüşməzdidə. Ümid eləyək ki, bu video hansısa formada gedib İlham Əliyevin diqqətinə çatacaq. O da bir intizamlı, qanunpərəst rəhbər kimi öz-özünə cəzalandıracaq. Çünki qanun bunu tələb edir. Bax bu polisin, yol polisinin rəhbəri, sözçüsü özü cəzə çəkir bunu. Yəni ən azından sərnişinlərin konstruksiyada nəzərdə tutmuş təhlükəsizlik kəmərlərindən istifadə etməməsi həmin sürücünün saxlanılmasına şərait yaradır, sərnişin isə izbatı qaydada məsuliyyətə cəlb edilməsinə əsas verir. Yəni imkan var ki, buna görə İlham Əliyevi saxlayıb sutkalığa filana da göndərsinlər. Ümid eləyək ki, yol polisləri hansısa formada İlham Əliyevin bu dəcərliyinin, şıltaqlığının özün haram məmur ballarına oxşatmağının qarşısını alacaq. Bu qədər hörmət tamaşaçılar. Bir daha təkrarlayıram ki, İlham Əliyev Konstitusiyanın ayağı altına salmış insandır, qanunlara, vətəndaş hüquq və azadlıqlarına hörmətsizliyi ilə seçilən adamdır. Ona görə olsun ki, bu kadrlər sizin üçün o qədər təəccüblü olmayacaq, amma bu aşkar qanun pozuntusudur, qayda pozuntusudur və buna görə İlham Əliyev məsuliyyət daşıyır. Bu videoları yaymaqla bəlkə də onun bu pis fərdikindən daşındıra bilərik. Sağ olun, sağ olun, qalın. Bəyənsəniz videonu paylaşmağı unutmayın.